Brat, gəlirəm, gəlirəm. Ay, ay, gəldim, çatdım ha. Ay, Allahım, yenə probka. Laçın qabağında, brat. Ha, brat, Laçın qabağında, gəlin maşında. Laçın qabağındayım, brat, probkada. Yo, bu başqa şeyin probkası nədirsə. Deyən, deyən, düşün, baxın maşında, deyən. Allah deyə, gələ də, kirə avtobus deyən, söhbət edirlər. Düz yan ordasında. Deyən ki, onu nə danışırlar bu? Rami, mən bir də vaxtıma girsən, ha, sən. Sən, ana, 3 dəqiqə, arxa maşını niyə dağıtırsan sən? Bax, niyə dağıtırsan arxa maşını sən? Allah, səndən 6 dəqiqə sonra mən çıxmışam. Edi, görərik, də görərik. Mən bana bir dənə stəyəşli yoxdur, hamısı oturub, polu maşınla gəyirsən, ney sən? Allah, sən arxa maşının neftçilərdə deyə bazarın qabağında dələ. Ya, axşam planda görüşərik, deyən, deyən. Allah, bu karantin qutarsın.